Reala baxırsınız, uzun müddətli fasilədən sonra yuxarı sinif şagirdləri də ənənəvi təhsilə başladılar və hal-hazırda Nərimanov rayonunda yerləşən 82 saylı məktəbdəyik. Burada gördüyümüz hazırki şagirdlər 5-ci sinif şagirdləridirlər. Onlar da uzun müddətdən sonra ənənəvi təhsilə başladılar nəhayət ki və təbii ki bu zamanda müəyyən qaydalara riayət etmək şərtilə və hazırda hansı qaydalara riayət olunur elə məktəbin direktoru bizə məlumat verəcək. Leyla Fətiyeva, hoş gördük Leyla xanım və təbrik edirik ilk öncə şagirdlər yenidən məktəbdə yuxarı sinif şagirdlərini görürsünüz, tədrisə başlamışsınız. Hansı qaydalar var ki, tətbiq edirsiniz? Biz də sizi xoş gördük, biz də çox şadıq ki, ənənəvi tədrisin ikinci mərhələsi qismən də olsa bugündən bərpa olunur. Bildiyimiz kimi, fevral ayının birindən ibtidai siniflərdə ənənəvi tədris qismən bərpa olunmuşdu. Bugün də 5-9-cu siniflərdə bu prosesə start verilibdir. Deməli, girişdə mütləq şagirdlərin temperaturu ölçülür, əlləri dezinfeksiya olunur. Bunun üçün Təhsil Nazirliyi tərəfindən bizə dezinfeksiya edici məhlullar verilibdir və mütəmadi olaraq bu verilir. Əlcəklər, üz sipərləri, maskalarla məktəb tam təmin olunubdur. Məktəbdə izolyasiya otağı fəaliyyət göstərir. Hər hansı bir problem yarandıqda izolyasiya otağına şagirdlər yerləşdirilir. Gördüyünüz kimi şagirdlər şahmat şəkilli əyləşiblər hamısı. Bir şagird digər şagirdin yerində əyləşmir, hər ənin özünün yeri vardır. Müəllimlər sipərlərindən dediyimiz kimi istifadə edirlər və bütün sanitar-epidemioloji qaydalara məktəbdə riayət olunur. Təşəkkür edirik məlumata görə və qeyd edək ki, hazırda 82 saylı məktəbdəyik və burada da qeyd olundu ki, şagirdlərin oturmasına xüsusi diqqət yetirilir ki, maksimum ara məsafəsi saxlanılsın. Paytaxtın digər məktəblərində də eyni vəziyyət hökum sürür və bəzi məktəblərə sinifdə şagirdlərin sayının çoxluğunu nəzərə alaraq, onlar müxtəlif yarım qruplara bölünərək tədrisi təhsilə elə davam edirlər. Belə sizə yuxarı sinif şagirdlər ənənəvi təhsilə davam başlamasından xəbər verdi. Xəbər olan tələbatınızı isə real ödəməyə çalışın.